Salam uşaqlar. Ruski dil. Rus dili 1-ci sinif üçündür keçək dərsimizə. 15-ci dərstir. Produkti, ərzaqlar uşaqlar. Deməli, 1-ci tapşırıqda nə verilib, nə zəvətə? Predmet. Predmetləri, nəzəv predmeti. Deməli, burda xlib uşaqlar, xlib, çörək, varenie, varenie, mürəbbədi. A, mod мед, бал, пирожное, пирожное, кекс, ага, мороженое, дондурма, мороженое, молоко, сюд, торт, торт, дуз, соль, соль, сыр, сыр, пендир, мясо, это мясо, эт, бублики. bubliki burada jamda uşaqlar. bir dənə olanda bublik ular bubлики siмеt конфеты конфетыконфета это сахар сахар dand масло масло ях яйцо yuмурта колбаса kecha ikkinchi tapshirig'imiz задай вопросы к словам эти слова Яйцо, юмурта, бублик, семит, перец, истот, бибер, диабилерий. масло, ях, булка, чурях, сахар, гент, молоко, сют, пирожное, кексты, это чучали, сметана. Хама, каша сых, хлеб чуряч, мороженое дондурма, соль дуз, конфета, конфета, творог, шор, мясо, etve mute, балды ушақлар və hansı suala cavab ver uşaqlar? Əlbəttə ki, что? deyə biz sual veririk hamsız bu sözlərin hamısında что? yeetso, что бублик, что перец. Çünki cansız e, var e, cansız olduğuna görə, şto deyə? Nə sualına cavab ver, uşaqlar? E, keçək 3-cü tapşırığımıza. Nazavi adnim slovam grupp uslov. Bu e, bunları e, hamsın biri sözünə nə de nə deyə bilərik, uşaqlar? Kalbasa, sosiski, smetana, maslo, syr, tvorog, yogurt, djem, uşaqlar. Bunun hamısı bir sözlə desək, produkty продукты, ушахлар продукты, ərzaq deməkdir. 2/4. Найди на каждой картинке лишний предмет. Deməli, biz burdan çıxartmalıyıq, deməli. Məsələn, birinci şəkildə əlbəttə ki, bu toyuğu çıxartmalıyıq, çünki burada səhər yeməyidir, çay içilər və burada məsələn, pendirdir və kolbasadır. Burada da hamsı marojsonadır, sır çıxmalıdır pendir. Ne burda hamısı tortdur, bir pirojnədə çıxmalıdır burdan. 5-ci tapşırıqda burda "Что это?" suallar verilir bizə. "Ответь на вопрос: Что это? Это чай или молоко?" Bunədir deyir. Bu çaydır yoxsa süd? Biz də nə deməliyik uşaqlar? "Да" deyə. "Да, это чай", deməliyik uşaqlar. "Это чай". Mhm. "Да, это чай". Sonra "Что это?" Bunadı. "Eta sol, buduzdu?" deyir bizdən soruşurlar. Biz də deməliyik. "Niyət. Et, eta. Eta sahar. Eta sahar." deyə biz cavab verməliyik, uşaqlar. Üçüncü. "Şto eta?" "Eta bulka, uşaqlar. Bulka aynan xleb, eyni çörəkdir formasında." Onların fərqi var uşaqlar, amma elə də çörəkdiyim. Et, что это? Эта булка. Ты диа bilərsiniz ki, da eta bulka. E, Keçək 6-cı tapşırığımıza. Burada da yazılıb ki, назовите продукты, которые ты ешь на завтрак. Səhrə yəməyində nə yeyirsə. Mən bunu hamısını sadalayım deyim sizə və kim nə ilə səhrə yəməyin yeyirsə, onu seçsin desin. Aha, это хлеб. Это булка. Aha, это бублики. Это колбаса, это йогурты, йогурт, масло, это сметана, хама, это молоко, сюд, это кефир, айран а, Демели седьмое. Назови предметы, раздели их на две группы. Демяли, бурда, эти группа бюльмяли, вя, беринда, демяли, продукты, беринда, да, посуда. Deməli, birində ne ya produkti, çünki burada ərzaqlar var və ya birində də qab qacağımız var. Deməli, produkti, sir, pirok, yeyəcə, yağla, konfetli, yeyəcə, burada görsəniz, yeyəcə tək qalda. Deyirik, yeyəcə cəmdədir uşaqlar. Aha, konfetli, xleb, kolbasa və mələko. Посуды я айт улан, чашка, кастрюля, чайник. Кетчай всякий нибудь тапширамаза. Составь диалоги по образцу, используя слова варенье, врябя, и торт, торту. Мама, дай мне, пожалуйста, яйцо и соль. Пожалуйста, Саида, вот яйцо и соль. Спасибо. Кетяйся она за мё тапширамаза. Yumurta və duzu ver. Rici edirəm Səidə. Bu yumurtalı, bu da duz. Çox sağ ol. İndi biz ya iso və solun yerinə əlbəttə ki, vareniya və tortu qoymalıyıq. Necə olur? Mama, dai mne, пожалуйста, варенье и торт. Mama, dai mne, пожалуйста. Bunu deyirik uşaqlar və deyirik ki, варенье и торт. Спасибо, пожалуйста. Məsələn, пожалуйста, Orxan. Вот варенье и торт. Спасибо. Я весь за вас Я до -да, опишите картинку, щакельва, орда, димелики, это дети, чем Это дети. Это девочка. Это мальчик. Это бабушка. Бабушка испекла пирог. Пирог, пчёрданина. Э, они Кушают. Лар емехилер. Шахлар. бұрда запомни, гайдамыз бар. Он мой. Кши айты, айтты. мужской род. Сыр, мёд, йогурт, сахар, торт, хлеб, бублик, творог, чай. Она моя диянда, кадан дзинсина айта, женский род, колбаса, соль, сметана, булка, сосиска, конфета. Шақлар, Вя оно мое средний род, ortadən istə, maslo, moloko, myaso, pirozhni, yeitso, morozhenoye, vareniye. Bax belə uşaqlar 15-ci dərsimiz belə yekunlaşdı. İnşallah görüşərik və başqa videoları da paylaşaram sizlən, sizə kömək olaram. Sağ olun. Bir də sidənə ribətəm.